İndi isə 44 günlük Qarabağ müharibəsində adını elə Azərbaycan tarixinə qızıl hərflərlə yazdırmağı bacaran bir qəhrəmanımızı tanıdacağıq sizə. Söhbət Kəmaləddin Məmmədzadədən gedir. Hansı ki, o elə Üzeyir Hacıbəyov adına Bakı Musiqi Akademiyasında təhsil almışdı, oranı bitirmişdim. Bəli. Və elə orada da yad edilib. Skripka üzrə təhsil alıb Kəmaləddin orada. Səfət Mürsü 23 yaşında o dünyasını dəyişdi, eləmi? Şəhidlik zirvəsinə ucaldı. Siz adlı tələbə olub, tələbə yoldaşları, müəllimləri onun haqqında həmişə müsbət fikir söyləyiblər. Eləcə də onun xatirəsinə, onun timsalında bütün şəhidlərimizin xatirəsinə həsr olunmuş bir tədbir olub Bakı Musiqi Akademiyasında və bu cür məncə digər təhsil ocaqlarında da belə tədbirlərin keçirməsi yaxşı olar. Çünki həmin o şəhid olan vətəndaşlarımız müxtəlif təhsil ocaqlarını bitiriblər və həmin universitetlər, institutlar, məktəblər fəxr etməlidirlər ki, belə məzunları olub. İndi biz Kəmaləddinin keçdiyi həyat və döyüş yoluna nəzər salacaq. O da arzuları, ümidləri, xəyalları sərhəd tanımayan gənclərimizdən biri idi. Amma bu xəyallardan torpaqlarımız uğrunda əl çəkdi. Onun üçün də digər şəhidlərimiz kimi ən böyük xəyal elə Qarabağı azad görmək idi. Və belə də oldu. Silahdaşları ilə bərabər onlar yalnız bir xəyal uğrunda savaşdılar. İllərdir düşmən tapdağı altında qalmış torpaqlarımızı özümüzə qaytarmaq. Kəmaləddin Məmmədzadə 1999-cu il sentyabrın 14-də Bakıda doğulub. 25 nömrəli musiqi məktəbinin skripka sinifini bitirən şəhidimiz Üzeyir Hacıbəyov adına Bakı Musiqi Akademiyasında ona həsr olunan bəstələrlə yad edildi. Həqiqi mənada mən görürəm ki, şəhidlər yaşayır. Həqiqi mənada yaşayır. Çünki onlar haqqında bax belə tədbirlər, onlar haqqında onların doğum günləri, onların müəyyən mərasimləri keçirilir. Hal-hazırda bu nəinki tək mənim evladım, bu bütün Azərbaycanın evladıdır. Oğlum haqqında deyəndə yəni o bizim sevimlimiz idi. Sevimlimiz idi. Musiqiyə həvəsi var idi. İdmana həvəsi var idi. 7 il musiqi məktəbinə gedib skripka ifaçısı olub. Yəni, uşaq gözümün qabağında böyüyən uşaqdır. İndi necə olar ki, kiçik bir tədbirlə yad eləyir. Öz simfonik orkestrimizi qatdıq bu işə, bəstəkarları qatdıq, 5 dənə bəstəkarın əsəri ifa olunacaq bu. 5-i də buradadırlar. Cahangir Zülfüqarov, ithaf əsəri, çox onun təsirində biz uşaq üçün çarx hazırlamışıq, o da gedəcək. Ondan sonra gəlir Süleyman Əsgərovun əsəri, Asəf Zeynalının Ölkəm əsəri, bunlar nəhəng əsərlərdir. Tədbirdə şəhidimiz Kəmaləddin Məmmədzadənin həyat yolunu əks etdirən video çarx da təqdim olundu. Düz əslində bizim üçün olduqca çətindir, çünki belə deyim də eyni bir ailədə yaşamaq, böyümək, bir yerdə bir vaxt keçirmək, neçə il bir yerdə olmaq və son vaxtda da artıq bu torpaq uğrunda şəhid olmağı bizi həqiqətən çox sarsıtdı. Lakin olduqca qürur vericidir, məğrururuq bugün. O məğrur duruşundan, o xasiyyətindən, xarakterindən zaten bir gün mən inanırdım ki, biz onunla fəxr eləyəcəyik. Özü də həmişə bizim ailədə deyirdi ki, siz mənimlə fəxr eləyəcəksiniz, bir gün vaxt gələcək ki, mənimlə həqiqətən fəxr eləyəcəksiniz. Bugün fəxr eləyirik, bugün qürurluyuq, düzdür, çox çətindir bizim üçün. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılaraq hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamına əsasən Kəmaləddin Əməmmədzadə ölümündən sonra Vətən uğrunda medalı ilə Şuşanın işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarında şəxsi igidliyi və şücaət nümayiş etdirdiyi üçün isə Şuşanın azad edilməsinə görə medalı ilə təltif edilib. Vətənoğlu Saatlı rayonunda dəfn olunub. Günnar Elqarqızı, İlkin Məmmədov, Təli Səhər.